Azərbaycan dilində insanın daxili aləmini, duyğularını əks etdirən çox gözəl adlar var. Misal üçün, könül, sevda, ülvi. Mənim ən yaxın rəfiqəmin adıdır Sevincdir. Dünya Bankında işlədiyimiz dövrdə menecerimiz bir dəfə adlarımızın mənasını soruşurdu və sevinç sözünü ingilis dilinə çevirməyə çalışanda isə iki variant var idi: happiness və joy. Biz bu anlayışların arasında qalmışdıq. Sonradan qərar verdik ki, sevinç anlayışı daha çox happiness mənasını ifadə edir. Və əslində mənim gözəl rəfiqəm bu anlamı öz varlığı ilə tam şəkildə əks etdirir. Bu klonu dizayn edərkən bizə xoşbəxtlik hissi yaşadan hormonlardan düşünürdüm. 3 hormon var: dopamin, serotonin və endorfin. Sevinç haqqında düşünəndə məhz serotonin daha uyğun gəlirdi və serotonin molekulyar formulasını seçdim. Bu adın və onun daşıdığı mənanın vizual təsviri ilə çiçəklər, incəlik və yüngül, havalı bir şərf obrazı ilə formalaşdırdım. Hər bir dilin öz incəliyi var. Bizim dilimizdə də, yəni sevinç o qədər incə sözdür və o qədər xoşbəxtliyin məhz incə növünü mənim üçün əks etdirir.